Dünən Rusiya Federasiyası Prezidenti Vladimir Putinin qismən səfərbərlik elan edilməsi haqqında olan sərəncamından sonra federasiya ərazisində əsasən etnik cəhətdən qeyri-ruslar Ukrayna müharibəsinə səfərbər edilir. Görüntülər isə uzaq Sibirdəndir. Yakutiyada yaşayan türklər hərbi komissarlıqdan müharibəyə göndərilir. Paralel şəkildə isə rusların ölkədən qaçmalarının görüntüləri yayımlanır. Qeyd edək ki, bir sıra ekspertlər Putinin ölkədə olan etniklərin sayının kəskin azaltmaq barədə planlarının olduğunu bildirirdilər.